Şahzaman Persiya imperatoru Yezdigird İbn Şəhriyarın qızı idi. Ərəblər qədim İran torpaqlarını işğal etdikdən sonra o əsir alınaraq Mədinə şəhərinə gətirildi. Ömər İbn Xəttab əsir alınmış İranlı qızların bazara çıxarılması və kişilərin qul edilməsi barədə qərar verdi. İmam Əli əleyhissalam bu qərara etiraz edərək buyurdu: "Şahların qızları satışa çıxarılmaz. Ona istədiyi müsəlman bir şəxslə evlənməkdə azad buraxın." Muhacirlər və ənsarlar İmam Əli əleyhissalamın bu fikri ilə razılaşdılar və şahzadəyə meydana toplaşan kişilər arasında özünə həyat yoldaşı seçməyə icazə verdilər. Şahzadə meydana toplaşan kişilər arasında gəzməyə başladı. Sanki öncədən tanıdığı bir şəxsi axtarırdı. Bəni Haşim gənclərinin dayandığı yerə çatanda dayandı. Üzlərinə baxdı və İmam Hüseyn əleyhissalamı görərkən heç tərəddüd etmədən əli ilə ona işarə edərək dedi: "Bu." Onun bu seçimi təsadüfi değildi. O çox əvvəllər gördüyü bir yuxunu xatırlamışdı. Yuxusunda xanım Fatimə Zəhra salamullah ona İmam Hüseyn əleyhissalamı göstərərkən onunla evlənəcəyini müjdə vermişdi. Buna görə də onu görən kimi tanıdı. İmam Əli əleyhissalam ona yaxınlaşaraq fars dilində soruşdu: "Adın nədir qızım?" dedi. "Adım Şahzanandır." İmam buyurdu: "Bu vəsf qadınlar kraliçası Həzrət Peyğəmbər salavatullahın qızı Fatimə Zəhra salamullaha aiddir. Sənin adın isə Şəhrəbanı olsun." Sonra oğlu İmam Hüseyn əleyhissalama üz tutaraq dedi: "Oğlum, onu qoru, onunla yaxşı davran və ona ehsan et. O sənin üçün yer üzünün ən xeyirli övladını dünyaya gətirəcək." Beləliklə həmin yuxu doğru çıxdı. Həm də İmam Əli əleyhissalamın müjdəsi reallaşdı. Şəhrəbanı 4-cü ilahi hüccət Həzrət İmam Əli ibn Hüseyn Zeynalabdin əleyhissalamı dünyaya gətirdi və İmam Hüseyn əleyhissalamın pak nəslindən olan 9 imamın anası oldu.